Yanvarın 25-də iş saatı bitdikdən sonra Bakı Apellyasiya Məhkəməsi ciddi qanun pozuntuları ilə gündəlik Azərbaycan və Real Azərbaycan qəzetlərinin həbsdə olan baş redaktoru Enilay Fətullayevin Qaradağ rayon məhkəməsinin haqqında çıxardığı həbs qərarından verdiyi apellyasiya şikayətini rədd edən qərar verdi. Belə ki, hakim Mirpaşa Hüseynov, Enilay Fətullayevin yeni vəkili Anar Qasımovun iş materiallarla tanış olmaq üçün kifayət qədər vaxtın olmamasını əsas gətirərək çıxışa vaxt verilməsi üçün verdiyi xahişini rədd edib. Və Fətullayevin digər vəkillərinin prosesdə iştirakına imkan yaratmayıb. Enilay Fətullayevin işində ümumiyyətlə Azərbaycan məhkəmə tarixində və dünya məhkəmə tarixində misil görülməmiş bir hadisə baş verdi. Məhkəmə müdafiə tərəfinə çıxış üçün şərait yaratmadan və bizə çıxış üçün vaxt vermədən, hətta dövlət ittihamçısına çıxış üçün vaxt vermədən qısa konkret olaraq iş vaxtı bitməsinə baxmayaraq fikirləri qısaca öyrənilməklə gözlənilmədiyi təqdirdə müşavirəyə getdi və hökmü dəyişdirilmədən saxladı. Eyni zamanda hakim analoqu olmayan qanun pozisyonuna yol verərək məhkum jurnalist Enilay Fətullayeva son nitlə çıxış etməyə də imkan yaratmayıb və onun çıxışını yamçıq kəsərək apellyasiya şikayətinin təmin edilməməsi barədə qərar verib. Xatırladaq ki, Fətullayevə qarşı 2009-cu dekabr 29-da saxlanıldığı 12 saat cəzaçəkmə müəssisəsində saxta narkotik ittihamı ilə cinayət işi başlanmışdı və 6 il 2010-cu tarixində Enilay Fətullayev Cinayət Məcəlləsinin 234.1-ci maddəsi ilə təqsirli bilinərək 2 il 6 ay müddətində azadlıqdan məhrum edilib və hökmün icrası elan edildiyi gündən hesablanır. Bu hökm 29 dekabr 2009-cu ildə 12 saat cəzaçəkmə müəssisəsində Fətullayevin üzərindən 0,223 qram heroin tapılması ilə bağlı irəli sürmüş ittiham üzrə çıxardı. Habelə Enilay Fətullayev 2007-ci ildə terrorla hədələmə və digər ittihamlarla 8 il 6 ay müddətində azadlıqdan məhrum etmə cəzasına məhkum edilib. Lakin Avropa İnsan Hüquqları Məhkəməsi 2010-cu il aprelin 22-sində yuxarıda qeyd edilən cinayət işlərlə bağlı qərar qəbul etmişdi. Qərarda bildirilir ki, jurnalist dərhal azadlığa buraxılmalı və Azərbaycan dövləti ona 27.822 avro məbləğində təzminat ödəməlidir. Ali Məhkəmə plenumu isə bu qərarı qismən təmin edib.